Bugün Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda Korrupsiya və Cəmiyyət jurnalının təşkilatçılığı ilə Murphy Shipping Commercial Service Azərbaycan birgə müəssisəsinin səhmdarları arasında baş verən mülkiyyət problemləri ilə bağlı mətbuat konfransı keçirilib. Murphy şirkətinin təsisçilərindən olan Paşa Məmmədov sahibkarlıq hüququnun pozulduğunu iddia edir. Belə ki, Paşa Məmmədov qardaşının həyat yoldaşı İrina Məmmədovanın ona qarşı Xətai rayon məhkəməsində iddia qaldırdığını deyib. Onun sözlərinə görə İrina Məmmədova məhkəmədən onunla 2009-cu il 9 saylı notariat kontorunda bağlanmış müqavilənin etibarsız sayılması və cavabdeh Paşa Məmmədovun təsisçilikdən çıxarılmasına dair qətnamə qəbul edilməsini istəyib. Səhmdar məhkəmənin onun əleyhinə qətnamə çıxarıldığını qeyd edərək İşi Apellyasiya məhkəməsində aparılacağını bildirib. Paşa Məmmədov qardaşının həyat yoldaşının London şəhərində yerləşən və qeydiyyat nömrəsi 2.090.667 olan Murphy Shipping Commercial Service Limited şirkətinin varisi olan Adiola Agbabiaka ilə birləşdiyini deyərək əsas məqsədin Adiola Agbabiakanın Azərbaycanda Murphy MMC şirkətində ona məxsus payının ələ keçirilməsi olduğunu deyib. Paşa Məmmədovun vəkili Abdullah Əfəndizadə Adiola Agbabiakanın Murphy Azərbaycanı yerli məmurların və rüşvətlə qərar çıxaran məhkəmələrin köməkliyi ilə ələ keçirdiyini açıqlayıb. Agbabiaka Londonda iddia qaldıraraq Azərbaycandakı özünə aid olmayan şirkətin əmlakına həbs qoydurub. Lakin bu cinayət işi Azərbaycanda yerli dövlət məmurunun köməyi ilə hələlik dayandırılıb deyə vəkil Abdullah Əfəndizadə vurğulayıb.